Biz report olarak Ağcabədi rayon ərazisindəyik. Ermənistan silahlı qüvvələri Ağcabədi rayon ərazisini yenidən atəşə tutub. Bugün səhər saatlarında düşmənin atdığı raketlərdən biri rayonun İmamqulu Bəyli kəndi ərazisindəki qəbirstanlığa düşüb. Nəticədə bir neçə qəbir daşı dağılıb. Gördüyünüz kimi düşmənin atdığı mərmi bu əraziyə düşüb və qəbir daşı dağıdılıb. Həmçinin ətrafda olan digər qəbir daşlarına da mərminin qəlpələri dəyib. Bu günləri səhər saatlarında, səhər saat 7-8 radələrində erməni hərbi birləşmələri tərəfindən bizim ərazi top atəşlərinə məruz qalıb. Yəni bunlardan kəndin ərazisinə, boş sahələrə düşənlər də var. Ancaq kəndin yaşayış məntəqələrinin iki yaşayış məntəqəsinə də düşübdü, həyətə düşübdü. Heyvan tələfatı olub, insan tələfatı yoxdur. Bu günləri biri də qəbirstanlığın ərazisinə düşüb. Gördüyünüz kimi qəbirlər göz qabağındadır. 3-4 qəbiri daşın qırıb, eləsi var iş, adı oxunmur, tanınmır, amma eləsi 5-6-sına da qəlpə zədələri dəyib. Yəni, bu mütəmadi davam eləyir, bunlar dinç əhaliyə, orduya gücü çatmır, yəni başlayıb dinç əhalinin məskunlaşdığı yerlərə atəşə tuturlar, Allah bəlalarını versin. Bu günləri biz cəmatımızda, elimizdə, obamızda, hamısı, bütün xalqımızla, hörmətli prezidentimizin ətrafında sıx birləşib, ordumuzun arxasında olmaqla biz arzu edirik ki, tezliklə tam qələbə çalaq. Və düşmən məhv olsun, bir dəfəni bu Qarabağ torpaqları azad olunsun. Qarabağ bizimdir, Qarabağ daim bizim olub, bizim də olacaqdır. Ətrafı qədər salanda bu tərəflərdə qəlpələrin sahib.